El bilir ki sen benimsen, yurdum, yuvam, meskenimsen, anam, doğma vatanımsen. Ayrılar mı könül candan Azerbaycan, Azerbaycan. Bu gün də fəxt edirəm ki, mən Azərbaycanlıyam. Kiməsə qarşı ədalətsizlik edilibsə, bu ədalətsizliyin qarşısını ədalətlə almaq lazımdır. Amma ədalətsizliyə qarşı daha böyük bir cinayət öyrətməz ədalətsizlikdə də betərdir. Heç vaxt inanmızın dinimizdən uzaqlaşmayacaq və bu mənəvi mənbələrimizi istifadə edərək kəlçəyimizi quracaq. Tarihimizin hər səhifəsi bizim üçün əzizdir. Gərək daim öz kökünü xatırlasın. Sülh danışıqlarını cəsarətlə apara bilmək üçün güclü orduya malik olmaq lazımdır. Ədalətsizliklə ədaləti bərpa etmək olmaz. Ağıl olan yerdə zora ehtiyac yoxdur. Həqiqəti gizlətmək, həqiqətin üstünü bastırmaq olmaz. İnsanların mənəvi sevdiklərinin hamısından dinin fərqi ondadır ki, bu dini məsubiyyətindən asılı olaraq həmcə insanları dostluğa, həmrəliyə, birliyə dəvət etmişdir. Dünya ümumiyyətlə, quruculuqla, tikib yaratmaqla yaşayıb inkişaf edib. Peki mənəviyyatı milyonlara, milyardlara almaq mümkün deyildir. Amma milyonları, milyardları olan adamlar cəmiyyətdə mənəviyyatsız heç bir şey edirlər. Heç kim əbədi qalib ola bilməz. Azadlıq və istiqaliyyət hər bir xalqın milli sərvətidir. Hər bir insan həyatda öz yerini tapmalıdır. Amma öz yerini